News xəbər portalı olaraq bugünkü sorğumuzda karantindən sonra edəcəyiniz ilk iş nə olardı sualıdır. Görək əhali bu mövzuda necə fikirləşir? İnşallah ki tezliklə bu karantin günləri bitəcək. Yəni təbii ki bir vətəndaş olaraq hər birimiz dövlətimizin söylədiyi kimi, dövlətimizin məsləhət bildiyi kimi o karantin qaydalarına bir vətəndaş olaraq əməl etməliyik və əməl etmək də hər birimizin borcudur və eyni zamanda qeyd etmək istəyirəm ki, bu həm də biz öz sağlamlığımızı müdafiə etmiş oluruq bu mənada. O ki, qaldı karantindən sonra edəcəyim, görəcəyim işlərə inşallah planlar çoxdur, görəcəyim işlər çoxdur, bilmirəm hansını söyləyim. Hər halda istirahətə, ilk növbədə istirahət etmək istəyirəm. Karantindən sonra etmək istədiyiniz ilk iş nə olardı? İstirahət. Harada istirahəti fikirləşirsiniz? Qəşən bir kənd yerində, Allah qorusa, rayonda, kəftdə, dağ kəndində. Başqa heç. Neçə günlə istirahət? Bir 3-4 gün. 3-4 gün bəs edir. Çoxdandır kəndə getmirsiniz? Yox, elə də çoxdan deyil. Bir 6 ay olar, 6-7 ay olar. İstirahət fikirləşirsiniz? İstirahət görsən eləyirəm. İşdən çıxıb burada yaxşı istirahət eləyirəm. Nə gözəl. Nə, sağ olun. Hansısa yarımçıq qalmış iş karantindən sonra edə biləcəyiniz? Yarımçıq qalmış o qədər işlər var ki, onu danışmaqdan qutarası deyil. İş qutarmır. Sonsuz. Nə qədər ömrümüz var, biraz ucundan qulağından görəcəyik, görə bilmədiyimizdə qalacaq, gələcək nəsillərə. Hə, karantindən sonra yaxşı vətənimizin səfalı güşələrinə səhayət eləyərəm, dostlarla əylənərəm. Ondan sonra, nə deyim, belə çalışarıq günümüzü xoş keçirək, çalışarıq gəzək. Gəzmək iqtidarında bulunarıq inşallah. Karantindən sonra edəcəyiniz ilk iş nə olardı? Tətilə istirahətə gedəcəm. Harada keçirmək fikriniz var? Yəqin ki, rayonlara gedəcək. Hansısa yarımçıq qalmış planınız var? Yox, elə də yoxdur. Sadəcə istirahət? Hə, tətildən sonra istirahətə gedəcəm, sonra da işlərimə davam edəcəm. Beləliklə, evdə qal, sağlam qal qaydasına nə qədər əməl etsək də, adi həyat rejimi üçün darıxanlar da az deyil. Karantinin bitməsini həvəslə gözləyənlər isə əsasən bölgələrimizdə istirahət etmək istəyənlərdir. İndi sadəcə geriyə bu görünməyən qatilə qalib gəlmək və karantin rejiminin bitməsini səbirlə gözləmək qalır.